Rusiyanın Sankt-Peterburq şəhərində yerləşən London Mall ticaret mərkəzinə bomba qoyulması ilə bağlı məlumat yayılıb. Ziyarətçilər dərhal binadan təxliyə edilib. Yerli medianın məlumatına görə bir nəfər polisə müraciət edərək ticaret mərkəzinə bomba dolu çanta qoyulduğunu deyib. Həmin şəxs saxlanılıb, amma çantanın harda olduğu bilinmir. Hazırda binaya partlayıcı maddələr üzrə ekspertlər tərəfindən baxış keçirilir.